Salam dəyərli Cəbhə TV izləyiciləri, hər birinizi xoş gördük. Yenə də həftəlik proqnozlarla qarşınızdayıq. 21-27 aprel aralığında ümumi mənzərəni sizə çatdıracaq. Sonra da bürclərin proqnozlarını deyəcəyik. Əslində bu ərəfə gizli hadisələrin baş verəcəyi ərəfədir. Siyasi, hərbi, iqtisadi, sosial sferada daha böyük gərginlik və müəmmalı gərginliyin şahidi olacaq. Hər hansı planetar quruluş ötən dəfələrdə də dediyim kimi elə bir mövqedədir ki, hər hansı bir güzəştə gəlmə, kompromisə gəlmə olmayacaq. Əksinə, ittifaqların parçalanma metodologiyasını görəcək. Gördünüz, bu planetar quruluş ötən dəfə deyib, dəyişən kimi Orta Asiyanın Yunanistan Kiprini tanıması, orada səfiri açması, yəni aləm dəydi bir-birinə. İranda fərqli situasiyalar oldu. Türkiyənin özü böyük qarışıqlıq, təlatüm qarşısındadır. Azərbaycan Ermənistanla gərginlik ərəfəsindədir. Çinin özündə qalxınmalar var, Amerikanın özündə etirazlar var. Qəzza, İsrail arasındakı sülh, atəşkəs sazişi pozulmaq üzrədir. Suriyada da yenə qarma-qarışıqlıq var və bu hamısı o müəmmalara səbəb olacaq. Siyasi baxımdan, dünya xəritəsi baxımdan o qədər də önəmli deyil. Amma neynəyək, bizim əlimizdən bir şey gəlmir. Biz sadəcə mənzərəni göstərməklə kifayətlənirik. İndi keçək ayrı-ayrı bürclərə görə 21-27 aprel aralığında mənzərə necədir? Qoç bürcü. Aprelin 24-ünü nəzərə almasaq, həftənin ümumi mənzərəsi ürəyinizcə olacaq. Qarşınızda duran perspektivlərdən maksimum yararlanmalısınız. Ulduzların düzümü ayın 26-sında şəxsi işlərinizdə müsbət dönüşün baş qaldıracağına işarə edir. Səfər üçün isə yalnız çərşənbə axşamı düşərlidir. Boğa bürcü. Bildiyiniz kimi artıq sizin bürc hakimdir. Bu isə şanslarınızı xeyli artırmalıdır. Şəxsi işlərinizdə, fəaliyyətdə, qarşılıqlı münasibətlərdə, həmçinin maliyyə məsələlərində kifayət qədər müvəffəqiyyətə nail olacaqsınız. Qohumlarla münasibətlərə mülayim mövqedən yanaşın. Əkizlər bürcü. Kifayət qədər ciddi uğurlar astanasındasınız. Elə etməlisiniz ki, hər addımınız ətrafdakılar tərəfindən gözlənilməz olsun. Çünki əvvəlcədən bildikləri təqdirdə sizə mane olacaqlar. Ulduzlar aprel 25-də ehtiyatlı olmağı məsləhət görsə də bir gün sonra, yəni ayın 26-sında sizə böyük uğurlar vəd edir. Xərçəng bürcü. Ayın 22-sini nəzərə almasaq, bu ərəfədə elə bir xoşagəlməzliklə rastlaşmayacaqsınız. Əksinə, nə vaxtdan bəri yığılıb qalmış problemlərinizin əksəriyyətini ustalıqla dəf edəcəksiniz. Yeni işgüzar təkliflər alacağınız da qaçılmazdır. Amma uzaq səfərə çıxmaq planınızı mümkün qədər təxirə salın. Şir bürcü. Aprelin 23-nə qədər bütün işlərinizi yekunlaşdırmağa çalışın. Xüsusən də borcla bağlı problemləriniz varsa, onu xətm etməyə səy göstərin. Sonraki günlərdə isə füsunkar səyahətlər, maraqlı tanışlıqlar yolunuzu gözləyir. Həmkarlarınızla ünsiyyətdə təşəbbüskarlığı əldən verməyin. Qız bürcü. İxtiyarınızda olan həftəni əsasən maliyyə problemlərinizin həllinə yönəltməyiniz məsləhətdir. Çünki fəaliyyətinizdə bəzi boşluqlar büdcənizdə ciddi kəmkəsirlər yaradıb. Ulduzlar sevgi münasibətlərində mövcud olan kobudluğunuzu da aradan qaldırmağa səsləyir, səbirli olun. Tərəzi bürcü. Planetiniz olan Veneranın hakimiyyətdə olması bir çox işlərdə qarşınıza ciddi uğurlar çıxaracaq. Hətta elə hadisələr baş verə bilər ki, bu uzun müddət normal yaşayışınıza təminat verər. Bu səbəbdən də əzmkarlığınızı artırmalı, daha taktikalı gedişlər etməlisiniz. Ayın 26-sında sürprizlərə də hazır olun. Əqrəb bürcü. Bəxtinizdə kifayət qədər riskli bir həftə durur. Əgər özünüzdə cəsarət tapıb ötkəm addımlar atsanız, qarşınıza sipər çəkən istənilən maneəni dəf edə biləcəksiniz. Ayın 22-sində və 26-sında ağla gəlməz yeniliklərin yaxşı mənada şahid olacaqsınız. Hər şeydən əvvəl səhhətinizi qoruyun. Oxatan bürcü. Həftənin ən varlı bürcü siz olacaqsınız desək, bəlkə də yanılmarıq. Çünki digər zodiyak işarələri ilə müqayisədə sizin qazanmaq şansınız ardıcıl və böyükdür. Bunun üçün kifayət qədər diqqətli olmalı, hər addımınızı dönə-dönə götür-qoy etməlisiniz. 22-24 aprel aralığında planetlərin bir qədər əleyhinizə olduğunu da yaddan çıxarmayın. Oğlaq bürcü. Görünür, ünsiyyətdə olduğunuz insanları kifayət qədər yaxşı tanımırsınız. Çünki dəfələrlə müşahidə etdiyiniz təqdirdə onlara yenə də inanırsınız. Bir qədər diqqətli və ölçülü biçili olun. Bunu bacarsanız, həftə boyu heç bir qanqaraçılığı ilə üzləşməyəcəksiniz. Uzaq yola çıxmağa da bu həftə o qədər də lüzum yoxdur.
Su tökən bürcü. Səhhətinizə ciddi fikir versəniz, həftədən narazı qalmayacaqsınız. Nəzərə alın ki, bu ərəfələrdə spirt, içki, siqaret və duzlu qidalar, həmçinin soyuq qidalar sizə daha çox mənfi təsir göstərəcək. Bu səbəbdən də ulduzların tövsiyələrinə ciddi yanaşmalısınız. Bu arada böyük məbləğdə gəliriniz olmasa belə, həftə ərzində kasıb qalmayacaqsınız. Balıqlar bürcü. Ötən həftənin gərginliyindən əsər əlamət qalmayacaq. Üstəlik, sizə rəğbət bəsləyən adamların əksəriyyəti mövcud sıxıntılarınızın aradan qaldırılmasına çalışacaq. Amma gərək siz də mövcud reallıqdan kənara çıxmayasınız. Axı siz Yupiterdə yox, yer kürəsində yaşayırsınız, özdə Azərbaycan kimi bir məmləkətdə. Belə, dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.